Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcül bəlağa. Həmd öz hal getdikləri və yaratdıqları səbəbindən məxluqlara aşkar olan öz dəlil və sübutları ilə onların qəlblərində zahir olub görünən Allah'a məxsusdur. Yaratdıqlarını fikir və düşüncə işlətmadan yaratdı. Çünki düşüncələr batinləri olanlardan qeyrisinə məxsus deyil. Da Allah Taala öz özlüyündə batinə malikdir. Onun elimi görünməzlərin batilinə və əslindən nüfuz edər. Ən xırda düşüncə və sirləri əhatə edir. Böyük Allah Həzrət Peyğəmbəri peyğəmbarların şajarasından nur çırağından alının yuxarısından bəthanın göbəyindən qaranlığın çırağından və hikmət bulaqlarının gözündən seçdi öz tibbi və müalicəsi ilə həmişə gəzən bir təbibdir məlhəmlərini gücləndirərək hazırlanmış alətlərini qızdıraraq basmışdır lazım olan hər yerdə məlhəmlərini dağ çəkən alətlərini müalicəyə ehtiyacı olan yaralı yerlərin üstünə qoyar. Kör qəlblərə, çar qulaqlara, lal dillərə bu ruhani təbib öz dərman və müalicələri ilə qəflət, nadanlıq, heyrət və sərkərdanlıq xəstəliklərinə əlaçə edir. Xəstələr hikmət və irfan nurundan istifadə etməyib varlar, elm və maarif tonqallarına odsalmıyıblar. Deməli, onlar otlayan heyvanlara və bərk özül daşlara bənziyirlər. Gizlinlər bəsirə sahibləri üçün açıldı və haq yolunu səf salanlara aşkar oldu. Qiyamət öz üzündən pərdənə götürdü və onun əlaməti, nişanəsi fərasət sahibinə yüzəklərə əyan oldu. Nə olub ki, sizləri cansız bədən və bədənsiz can, tərhiskarlıq olmadan ibadət edən, xeyirsiz tacir, yuxulu kimi oyaq, yoxmuş kimi mövcud, çörtək görən, lal tək danışan görürəm. Bu fitnə fəsad bayrağı azğınlıq qütbündə sancılan, nəşəxəlləri səfələnən, sizləri öz piyaləsi ilə ölçən və Əli ilə doğan azğınlıq bayrağıdır. Bu bayrağın bayraqları İslam ümmətindən xarici olaraq azğınlıq üstündə dayanmışdır. Həmin gün sizlərdən qazanın dibində qalan qalıq və ya çuvalın təkində qalan dən hissəcikləri tək az miqdardan başqa qalanı olmaz. Azğınlıq bayrağı sizləri dabbaq gönü sürtən kimi sürtər biçilmiş əşin in döyülməsi kimi döyər Allahı nə sevən mömini böyük dənə kiçik dənələrin arasından seçən quş kimi sizin aranızdan ayırar bu yollar sizi hara aparır qaranlıqları sizi necə heyran və sərgərdan edir yalanlar sizi necə aldadır sizləri hardan gətirirlər sizləri necə döndərirlər deməli hər zamanın bir taleyi Hər gedənin bir dönüşü var. Belə isə öz ilahi aleminizdən eşidin və öz qəlblərinizi hazırlayın. Sizi çağırdıqda oyanın. Hər qövmün rəhbəri və öndə gedəni öz ardıcıllarına həqiqəti deməlidir. Öz dağınıqlığını yığışdırmalı, zeihnini hazırlamalıdır. Deməli, o ilahi alemin işi yumru dənələri açan tək sizlər üçün açdı. Şirəsini çıxarmaq üçün ağacın qabığını soyan kimi qabığını təmizlədi. Azğınlıq bayrağı qalftığı zaman batil və nadirşlik öz yerlərini tutar. Cəhalət və nadanlıq öz miniklərinə minər. Tüğyan və fitnə çoxalar. Haq yola dəvət edənlər azalar. Ruzigar parçalayan yırtıcı kimi hücuma keçər. Batil güclənər. Cemaat günahlara görə bir-birinə qardaş olar. Dinə görə isə bir-birindən uzaqlaşar. Yalana görə dostlaşar, həqiqətə düşmən kəsələr. Ocaqlarda övlad, qəzəbə, yağış isə istilik və hərarətə səbəb olar. Alçaq adamlar çoxalar, yaxşı insanlar isə az tapılar. O zamanın adamları canavar, padşahları yırtıcı. Orta və zəif insanları yem, kasıblar isə ölü olar. Həqiqət itid batar, yalan yayılar. Dostluq sözdə, cəmaatın bir-biri ilə düşmənçiliyi isə görəklərdə olar. Fəsad və pozğunluq əsil nəsib hesab olunar. İffət və namusluluk tərcübə səbəb olar. İslam dəri paltar kimi tərsinə geyilər. Mərhəmətli və bağışlayan Allahın adı ilə. Nəcül bəlağa. Mövcud olan hər şey Allah qarşısında boyunəyir və ondan aslıdır. Hər yoxsulu ehtiyacsız edən, hər zəlil və xarı hörmətli edən, hər acizi qüdrətliyə çevirəndir. Hər məzlumun pənah yeridir. Hər danışanın sözünə eşidər. Hər dinməsin sirlərindən ağahdır. Hər canlının ruzusunu vermək onun öhdəsindədir. Hər ölənin qaydışı onadır. Gözlər səni görməyiblər ki, səndən xəbər versinlər. Yaratdığın vəsvədənlərdən əvvəl var idin. Məxluqları tənhaq qorxusuna görə yaratmadın. Onları faydalanmaq üçün xalq etmədin. İstədiyin hər bir şey səndən qabağa keçməz. Tuttuğun şey cəngindən çıxmaz. Sənə qarşı günah və itayətsizlik edən kimsə sənin hakimiyyətini azaltmaz. Sənə itayət edib yolunla gedən mülk və paxaqlığını artırmaz. Qəza və qədərindən razı, şad olmayan əmrini döndərə bilməz. Fərmanından üz döndərən səndən ehtiyatsız olmaz. Hər örtülü sənin üçün aşkardır. Heç bir gizlin səndən gizlin deyil. Sən həmişə varsan və sənin üçün son yoxdur. Sən sonsan. Deməli, səndən qaçmaq olmaz və sən qaydış yerisən. Deməli, səndən sənə qaçmaqdan başqa yol yoxdur. Hər bir canlının alın tüyü sənin əlindədir və hər insanın dönüşü sənə doğrudur. İlahi, sən hər eyb və noksandan uzaq, təmizsən. Sənin yaratdıqlarından gördüyümüz bizim nəzərimizdə necə də böyükdür. Sənin güc və qüdrətinin qarşısında onun böyüklüyü necə də kiçikdir. Sənin padşahlığından gördüklərimiz nə qədər qorxuludur. Bu gördüklərimiz Sənin paxaqlığında bizlərə görünməz olanların yanında nə qədər miskindir. Səndən dünyaya nə qədər də çox nemətlər gəlib və onlar axirət nemətlərinin yanında necə də aşağıdılar. Mələklərdən bəzisini öz səmalarında məskunlaşdırdın və öz yer üzündən yüksəltdin. Onlar səni məxluqlardan daha yaxşı tanıyır. Səndən daha çox qorxur və onlardan sənə daha yaxındılar. Bellərində yerləşməyib, bətinlərindən çıxmayıblar. Pis sudan yaranmayıblar. Ruzigarın hadisələri onları bir-birindən ayırmayıb, dağınıq salmayıb. Onlar sənin yanındakı məqam və mənzilləri ilə bütün istəklərini səndə cəmləşdirmələrinə rəğmən, sənə ibadətlərinin çoxluğu əmr və fərmanından bir an olsa belə Gəflətdə qalmamaları ilə belə, yenə də onlara gizli olan əslini və həqiqətini aşkar görsələr, əməllərini kiçik sanaraq özlərini danlayıb məzəmmət edəcəklər. Başa düşəcəklər ki, sənə layiq olan ibadəti yerinə yetirməyiblər.